Salam dostlar, bugün təzə mallar gəlib, burada fanarlar gəlib, qəşəng fanarlarımız gəlib, hamısı zaryatka ilə uzağa məsafəyə vuran fanarlarımız gəlib. Karovkada təzə, heç yerdə olmayan və ucuz qiymətə, bax belə bir fanarımız var. Korpusu dəmirdən, zaryatka ilə işləyən fanarlardır. Uzun məsafəyə yəni vurur, öyle göstərim. Sonra zəifləyir, sonra bax yanıb sönən... burada belədir. Əsasən bu ovlarda, dovşan ovlarında və yaxud təsərrüfatı olan insanlarda gecə öz təsərrüfatını qorumaq üçün lazım olan fanarlar var. Mənim xoşuma gələn burada təzə belə bir fanar gəlir. Bu zaryatka həm arxasında işıq var bunun, həm də ön hissəsində uzağa vurmağa projektor var. Bunların yanında, bax buradan zaryatkaya qoyulur, bu yan tərəfindən zaryatka yeri var. Ondan sonra USB yeri var. Əgər telefonunuz qutarırsa, zaryatka yığmaq üçün buradan bunun USB yeri var. Bu da bunun zaryatkasını göstərir. Powerbank kimi bunu istifadə eləmək olar çöldə. Yəni telefonunuzun zaryatkası qutararsa və yaxud bateriyası qutararsa nəysə, buradan takıb həmin aparatınıza zaryatka yığa bilərsiniz. Bunun yəni vurmaq məsafəsi də harsa 200-300 metr məsafəyə çox güclü fanardır. Mən belə göstərim. Yəni mağazin günün gün orta vaxtıdır, görürsünüz. 3 hissədə yanır, sonra arxa hissəsi. Arxa hissəsində də işığı var. Bu da yaxın məsafəyə vurmaq üçün. Bax, belə bir işığı var bunun. Xəbərdarlıq siqnallı işıqları var. Əsasən də qabaq hissəsi çox uzaq məsafəyə, yəni işıq vurur. Gün orta vaxtı. İstədiyiniz kimi uzaq məsafəni işıqlandıra bilərsiniz bu fanarlarla. Allah bunu söndürəmək. Sonra yeni fanarlar gəlib. Bax, elə balaca fanarlar gəlib. Ağır. Bunlar da həmçinin zaryatka ilə işləyir. İstədiyiniz vaxt bunu telefonunuzun bateriyası qutararsa USB ilə onu qoşub telefonunuza da zaryatka yığa bilərsiniz. Sonra burada qəşək termos gəlib. İstəyirəm bu termos haqqında danışım sizə. Onu qoyur Ömər. Hə. Al bunu aç. Bax, bu termosumuz dəmir termosdur. İstəyirəm onu göstərim sizə. Bu qəşəng termosdur. Bax, bu bunun stəkanıdır. Stəkanıdır. Hə. İçi bu termosun içi dəmirdəndir. Yəni yerə düşərsə içi də, üstü də dəmirdəndir. Bu firma Kabelas firmasıdır. Yani yerə düşərsə, bunun içində küşəsi yoxdur, qırılsın. Üstü də dəmirdəndir. Əsl ova çölə. Ağzı da belə rezin. Ki, qırağları germetikdir, hava keçirtmir. Uzun müddət bu bizi saxlayır. Bir də bunun alt hissəsi var. Bunun belə arxasında açılır. Arxasında bunun stəkanının belə bir şey var. Stəkanın ağzına bağlamaq üçün. Bunun da gördüyünüz kimi qırağları germetikdir, rezindir və bunu bura köklüyümüz çaydır, ya kofedir, ya nədirsə, hər nədirsə yolda, çöldə soymamaq üçün bunu belə bunun ağzına bağlayırıq və lazım olarsa bunun bu hissəsi var, buradan bunu belə bağlayırıq ki dağılmasın. Əgər sakitçilikdirsə, ova getmişsiniz, buradan açıb bunun baş tərəfindən buradan istifadə eləmək olar. Bunun içində içdi qalır. Bu stəkanın özü də həm qapaqdır, həm də termos rolu oynayır burada. Yəni burada həqiqətən maraqlı bizim təzə mallar gəlib, gəlib baxa bilərsiniz. Coşkunun ofisi dükkanıdır, hamımızın tanıdığı yerdir. Fəqani küçəsi 84-dür. İnşallah orada telefon nömrəsində qeyd edəcəm. Lazım olarsa onlarla əlaqə saxlayıb gəlib ala bilərsiniz. Yeni çəhmələr gəlib, yeni soyuğa davamlı, bax belə içi çəhmələrimiz gəlib. Üstü rezi, su keçirtməyən. Əsasən də bunlar qarda yaxşıdır. Qarda patinkaların ip hissələrindən, saf hissələrindən, tikiş yerlərindən su keçirdir, ayaq yaş olur. Bunlar isə həqiqətən qar üçün nəzərdə tutulmuş patinkalardır. İnşallah mallarımız buradadır. Yeni paltarlar gəlir, yeni köynələr gəlir, yeni ov paltarlar gəlir, sumkalar gəlir. Kimə lazım olarsa gəlib yəni buradan əldə eləyə bilər. Hələlik bugünkü videomuzu burada qurtarıram. İnşallah başqa o videolarında görüşmək ümidləsinə ayrılır.